Cari ilin 9-11 sentyabr tarixlərində Bakı Ali Neft Məktəbində SOCAR və 4-cü sənaye inqilabının təhlili və koordinasiya mərkəzinin birgə təşkilatçılığı ilə enerji və 4-cü sənaye inqilabı hackathon yarışı keçiriləcək. Yarış Azərbaycanda, xüsusilə Şərqi Zəngəzur və Qarabağ iqtisadi rayonlarında yaşıl və rəqəmsal enerji texnologiyalarının tətbiqi, bərpa olunan enerji resurslarından istifadənin genişləndirilməsi və enerji təhlükəsizliyinin gücləndirilməsi üçün innovativ ideyalara dəstək verilməsi məqsədi ilə təşkil olunub. Bu xüsusda enerji və 4-cü sənaye inqilabı hackatonu, enerji və əşyaların interneti, enerji və süni intellekt və rəqəmsal iqtisadiyyat kateqoriyaları üzrə keçiriləcək. Yarışın şərtlərininə görə ilk 3 yer tutan komanda müvafiq olaraq 5000 manat, 3000 manat və 2000 manat məbləğində mükafatə layiq görüləcək. Bundan əlavə daha 2 komandaya 500 manat məbləğində həvəsləndirici mükafat təqdim olunacaq. Hackatonda iştirak etmək istəyənlər avqustun 20-sinədək təşkilat komitəsina müraciət edə bilərlər.